Bu gördüğünüz resim məşhur Flaman rəssamı Jan van Eyck tərəfindən təxminən 1434-cü ildə çəkilən Arnolfini cütlüyünün portretidir. Bu əsər Avropa incəsənət tarixində cütlüyü təsvir edən ilk əsər sayılır. Rəsm əsərində Brüç şəhərində tacir Kovanni Nikola Arnolfini və onun xanımının şəxsi mülkündə təsvir olunduğu güman edilsə də, tabloda məhz kimin təsvir olunması haqda çoxsaylı mübahisələr günümüzə qədər davam edir. Əsərdə kişi və qadın bir-birindən bir qədər aralı durub. Qadın biraz yanaqı dayanaraq öz sağ əlini kişinin sol əlində nəvaziş hissi ilə qoyub. Kişinin sağ əli sanki ant tələffüzünü edən insanı təmsil edir. Bu təmas mərasim yönlü təsir yaradır və rəssam bu elementi rəsmin mərkəzində təsvir edərək ona xüsusi məna verib. Rəsimdə həmçinin başlarının üzərində asılan çırçıraq təsvir olunub, hansı ki Şamolovu nikahın şahidi olan və hər şeyi görən İsa Məsihi simvollaşdırır. Bundan əlavə portretdə təsvir edilən it, rifahın və ər-arvadın sədaqətinin başlıca simvolu hesab olunur. Rəsmin əhəmiyyətli bir digər hissəsi divardakı güzgüdür. O, rəsmin mərkəzində, figurların birləşdirilmiş əllərinin üstündə yerləşdirilib. Divardakı güzgüdə otağın əksi və divardakı qapı ilə onun kandarında duran qırmızı və göy geyimli iki naməlum insan təsvir edilib. Onların geyimlərinə əsasən bu naməlum şəxslərin kişi və qadın olduqlarını güman etmək olar. Lakin onların üz cizgiləri ayırd edilmir. Güzgünün kənarlarında 10 fərqli kiçik rəsmi ilə İsa Peyğəmbərin çarmıxa çəkilməsi göstərilibdir. Güzgünün üstündəki tərcümədə Jan van Eyck burada idi 1434 yazısına diqqət yedirdikdə, otağın kənarında dayanan şəxslərdən birinin məhz rəssamın özü olduğunu anlamaq olur. Bu əsər 1842-ci ildən London Milli Qaleriyasında saxlanılır. Çərkəz Quliyev, Səhər Çağı.